Demək olar ki, hər gün qida rasyonumuzda fast food'a yer veririk. Adından da göründüyü kimi, fast food əl üstü yemək deməkdir. Ya gün ərzində işlərin çoxluğu, vaxt azlığı və bir sıra amillər bizi tələsik qidalanmaya məcbur edir, ya da sadəcə dadlıdır. Amma fast food nə qədər ləzzətli olsa da, bir o qədər zərərlidir. Bu qidaların insan orqanizmində yarada biləcəyi fəsadlar isə saymaqla bitmir. Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun mütəxəssisi Emin Əfəndibəylinin sözlərinə görə, fast foodlar çox aşağı keyfiyyətli yeməklərdir. Buna səbəb isə... Lazım olan və ya tövsiyə edilən ön enerji miqdarının daha yüksək enerji miqdarına sahib olması, tərkibindəki sodium, şəkər, doymuş və ya trans yağların miqdarının yüksək olması kimi səbəblər misal göstərilə bilər. Bunlar isə qısa zaman dilimində artıq çəkilən əziyyət çəkmə və ya obeziteyə gətirib çıxara bilər. Uzun zaman dilimində isə qeyri-infeksiyon dediyimiz və ya xroniki olaraq bilinən ürək damar kimi xəstəliklərə gətirib çıxara bilər. Emin Əfəndibəyli onu da deyir ki, fast foodları uşaqların qida rasionundan mütləq uzaq tutmaq lazımdır. Uşaqların bu kimi vərdişlərinin formalaşmasında birbaşa ailənin təsiri böyükdür. Təbii ki, burada cəmiyyətin də bəzi təsirləri var. Cəmiyyət vərdişləri də buna öz təsirini göstərir. Lakin ailədən gələn qidalanma etikası, belə deyərdim, uşaqların qidalanma vərdişlərinə çox böyük təsir göstərir. Qida texnologu Ağa Salamov da təbii qidalanmaya üstünlük verilməsinin vacibliyini vurgulayaraq, insanları fast fooddan imtina etməyə çağırır. Xaricdən idxal, Azərbaycana idxal olunan fast food ətlərindən uzaq durmaq lazımdır. Həmçinin çörəklərdən uzaq durmaq lazımdır. Çünki orada müəyyən qatqı maddələri var o çörəklərdə də ki, yəni onların ağ rəngini ağartmaq üçün xaricdən idxal olunan fast food ətləri, fast food çörəkləri, qida dəyəri aşağıdır. Bu zaman biz onu yeyirik və ikinci dəfə acıma gəlir bizə. Və bu da müəyyən fəsadlar yaradır ki, bu obezitədir, qan təzyiqinin qalxmasıdır, ürək qan damar sisteminin problemlərini yarada bilər. Mütəxəssislərin fikrincə fast food bir sıra problemlərə, o cümlədən hazırda dünyanın həyəcan təbili çalmasına səbəb olan piylənməyə yol açır. Odur ki, qida rasionumuza diqqət etməli və nə qədər çətin olsa da fast foodlardan uzaq durmalıyıq. Rövşən Tahir, İlham Nadirov, Zöhrab Şirinov, ATV Səhər.